diğer hususuyla onu bildirir ki, bütün bu qurama və uydurma iddiamın əsasında, xüsusilə də iqtisadi cinayətlər sahəsində olan iddiamların bazasında bir saxta elektron məktub, mail var. Güya kimsə Daxili İşlər Nazirliyindən müraciət edibdir ki, bəs Bəxtiyar Hacıyev dövlət çevrilişini hazırlayır, ölkə xaricindən xüsusilə külli miqdarlar ona daxil olmaqdadır. Amma əslində isə həmin o xüsusilə külli miqdarlar Daxili İşlər Nazirliyinin İstintaq İdarəsinin özü özünə göndərdiyi maildə qeyd olunur. Və Bəxtiyar dedi ki, mənə 2 saat vaxt verin, internetdə çıxış imkanım olsun. Bu dəqiqə burada əyləşən istənilən hakimi və prokurorun da barəsində saxta sənədləri, istintaq materiallarında görünən saxta sənədləri, blankları və s. təşkil edeyim və sizə bunu iddiam kimi irəli sürüm. Yəni, Bəxtiyar bununla göstərmək istəyirdi ki, cinayət işinin materiallarının, məlumatları, sənədlərinin heç bir hüquqi əsası yoxdur. Saxta şahid ifadələri və ekspert rəylərinə əsaslanır. Və xüsusilə də bugün burada deməli, araşdırılan iki məsələ, məhkəməyə hürməsizlik, bir də xuliqanlıq iddiamı var idi. O göstərir ki, güya iddiam bildirir ki, mən Ülviyə Alovluya xəsarət yetirmişəm Yasamal rayon məhkəməsində başqa bir işlə bağlı, xüsusi iddiam qaydasının onun işlə bağlı və deyir ki, görüntülər meydandadır və hər biri incələnərək aşkara çıxarılır ki, orada mən nəinki Ülviyə Alovluya xəsarət yetirmişəm, Ülviyə Alovluya toxunmamışam belə. Və eyni zamanda digər icra məmuru, hansı ki bugün zərər çəkmiş şəxs qismində tanınır, Bəxtiyar Hacıyev deyir ki, ona da hər hansı mənim bir müqavimətim, təzyiqim və s. olmayıbdır. İstintaq siyasi sifariş əsasında bugün ilk mərhələdə məhkəməyə hörmətsizlik və xuliqanlıq iddiamını, sonra isə deməli iqtisadi sahədə olan cinayətləri irəli sürüb. Və Bəxtiyar xüsusilə onu bildirir ki, hərbi deməli işlərlə bağlı 2-ci Qarabağ savaşı zamanı orduya dəstək qrupunun içində olubdu və istintaq materialları və bütövlükdə Ülviyə Alovlunun özünün də ayrı-ayrı yerlərdə çıxışları və ifadələrindən belə görünür ki, güya Bəxtiyar hərbiçilərlə hazırlaşıb, onlarla görüşüb, onlarla əlaqəyə girib dövlət çevrilişini hazırlaşırmış və s. Bilirsiniz, tamamilə absurd, nonsense, heç bir hüquqi əsası olmayan məsələlərdir və xüsusilə də Bəxtiyar yeganə siyasi məhbusdur ki, hətta qanunsuz olsa belə, İbtidai istintaqın müddəti bitməsinə baxmayaraq, yekunlaşmasına baxmayaraq, Baş Prokuror Kamran Əliyevin təqdimatı ilə adam növbəti müddətə, 3 ay müddətində əlavə olaraq deməli, həbsdə saxlanılıb və bu da onun statusunu təqsirləndirilən şəxsdən siyasi girov statusuna çevirilibdir. Və bunu əvvəllər dəfələrlə biz çıxışımıza söyləmişik. Cinayət Prosessual Məcəlləsində ağır cinayətlərdə iddiam olunan şəxsin həbsdə qalma müddəti tam bitməsinə baxmayaraq, Bəxtiyar Hacıyevin barəsində uzadılıbdır, 16 ay müddətində adam iş məhkəməyə göndərilmədən həbsdə saxlanılıb.